Danışır Mahaçqala. Axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Svetlana Səid Hüseynova. Rusiya Federasiyası Prezidentinin Şimali Qafqaz Federal Dairəsində səlahiyyətli nümayəndəsi Sergey Melikov işgüzar səfərlə Dağıstanda olub. Elə Mahaçqala aeroportundan o Dərbəndə yola düşüb. Bu səfərində Sergey Melikov ələlxüsus Dərbəndin 2050-nin bayram edilməsi çərçivəsində aparılmaqda olan hazırlıq işlərinə nəzər yetirdi. O, qədim şəhər ərazisinə, Cümə məscidinə, Məmməd Bəyev adına küçəyə və sahil boyu əraziyə baş çəkdi və Narınqala istehkamındakı abidələrlə bilavasitə tanışlıq əldə etdi. Sergey Melikov eləcə də Mahaçqalada keçirilmiş terrora qarşı komissiyanın müşavirəsində iştirak edib, Rusiya Federasiyası Federal Təhlükəsizlik Xidməti Dağıstan İdarəsinin rəisi Aleksandr Mironovla Respublikanın Daxili İşlər Naziri Abdurəşid Məhəmmədovla da görüşüb. Mən prezident köməkçisiyəm. İctimai hərəkatının fəalları, Dəniz İnternat Məktəbinin kadetləri ilə birgə Ləzzət İstirahət Bazasında yerləşən Ukraynalı qaçqınların uşaqları üçün bayram şənliyi təşkil edib. Tədbirin təşkilində başlıca məqsəd kiçik qonaqları şənləndirmək, onların fikirlərini vətənlərində baş verən dəhşətli hadisələrdən yayındırmaqdır. Elə buna görə də bayram proqramına mahnı və rəqslər, akvagrim və fleşmoblar daxil edilmişdi. Respublikanın hökumət sədri Abdusəməd Həmidov Şimali Qafqaz Dəmir Yolları İdarəsinin rəhbəri Vladimir Qalaskokovla işgüzar görüş keçirib. Qeyd etmək yerinə düşər ki, son illər Rusiya Dəmir Yolları rəhbərliyi Dağıstanda müvafiq sahənin inkişafı məsələlərinə xüsusi diqqət ayırır. Ələlxüsus, təhlükəsizliyin təmini üzrə tədbirlərin tətbiqi məsələləri diqqətdən kənar qalmır. Görüş gedişində yük qatarlarının, gecələr hərəkətinin təmini və Mahaçqalanın, Dərbəndin, dəmir yol vağzallarının rekonstruksiyası, təmiri məsələləri də müzakirə olunub. Xatırladırıq ki, bugünün özündə Dağıstan hökuməti sərnişinlərin şəhərkənarı dəmir yol nəqliyyatı vasitəsilə daşıntısı məsələlərinə xüsusi diqqət verir. Bundan əlavə, Rusiya Dəmir Yolları Açıq Aksioner Cəmiyyəti ilə Respublika ərazisində yerləşən dəmir yol vağzallarının rekonstruksiyası üzrə razılıq imzalanıb. Bu əlaqədə qatar dəyişmə nəqliyyat rabitə bazasında innovasiya texnologiyaları tətbiq edilməklə sərnişinlərin bir qatardan başqa qatara oturması üçün təhlükəsiz və komfortlu zonalar təşkil etmək planlaşdırılır. Respublika Parlamenti İdarə Heyətinin müşavirəsində Xalq Yığıncağının 41-ci sessiyasını oktyabr ayının 2-sində çağırmaq barədə qərar qəbul edilib. Sessiya gedişində əsasən 2014-cü il üzrə planlı 2015 və 16-cı illərə Respublika büdcəsi barədə qanun layihəsi diqqət mərkəzində duracaq. Belə ki, sənədə Respublika büdcəsindən maliyyələşdirilən dövlət proqram və tədbirlərinə, eləcə də Respublikanın investisiya proqramının ixtisarına yönəldilmiş dəyişikliklər yeritmək planlaşdırılır. Bununla yanaşı büdcə sahə işçilərinə əmək haqlarının artımının təmininə də vəsait nəzərdə tutulacaq. Respublika rəhbər Ramazan Abdulətipov icra edici hakimiyyət strukturunda yeni nazirliyin mülki müdafiə, fövqəladə hallar və təbii fəlakət nəticələrinin ləğvi işləri üzrə nazirliyin təsisi barədə fərman imzalayıb. Dağıstan Respublikası üzrə Regional Fövqəladə Hallar Xidməti İdarəsinin başçısı Nəriman Qazı Məhəmmədov yeni nazirliyə də rəhbərlik edəcək. Respublikada Atqırıtı Dağıstan Beynəlxalq Forumu start götürüb. Dağıstana ildən ilə turist axını 10-13% artmaqdadır. Tətbiq edilən forum Respublikaya olan marağı daha da gücləndirir. İstirahət bazaları, otel və sanatoriyalar öz pavilyonlarını açır. Respublikanın bütün şəhər və rayonları isə öz turizm ərazilərini təqdim etmək imkanından istifadə edə biləcək. Seminar, treninglər beynəlxalq mütəxəssislər tərəfindən aparılır. Məsələn, Belarusiyalı sahibkarlar kənd malikanələrinin inşası təcrübəsi ilə bölüşür.
Kənd turizmi forumun diqqət mərkəzində duran mövzulardandır. Bolqariya ilə personal hazırlığı barədə razılıq imzalanıb, Türkiyə isə tədbirdə öz investorları ilə təmsil olunur. Forum öz işini sabah da davam etdirəcək. Sentyabr ayının 25-də Dəmir Qapı Dərbənddə şəhərin 2000 illiyinin bayram edilməsi çərçivəsində Milli Mədəniyyətlərin Ənənə Başlıqlı Respublika Festivalı keçiriləcək. Festivalın təşkilatçısı kimi Respublikanın Mədəniyyət Nazirliyi, Xalq Yaradıcılığı Evi, Narınqala Dövlət Tarixi Memarlıq və Bədii Qoruq Muzeyi çıxış edir. Tədbir çərçivəsində Respublikanın bütün şəhər və rayonlarının xalq yaradıcılıq kollektivlərinin çıxışları gözlənilir. Milli meydanlar, xalq peşə ustalarının əl işlərindən ibarət sərgilər də təşkil olunacaq. Siz son xəbərlərə qulaq asdınız.